Məmmədov Zakir Sahiboğlu. Bu şirkətdə işləmişəm vaxtilə. Hal-hazırda şirkətdən neçə ayda çıxmışam. Hansı şirkətdir? Manilla İsmailoğullarına məxsus. Qoşum vaxtilə bu yalvardı mənə, çox yalvardı özdə. Çox pis vəziyyətdə idi. Əl çəkmədi ki, gəl bir də işləyə. Bir yerdə işləmişdik vaxtilə. Belə tanıyırdım necə adamdı, adamlığını. Amma sonrası elə oldu ki, təzədən genə yalvar yapışdan sonra genə yazdığım gəldi buna, qayıtdım bununla işləməyə. O da öz söhbətində qayıtdı ki, arxamızda dayanan var, Mamed adlı bir şəxsdir, bilmirəm, bank işçisi deyildi. O bizi qoymayacaq batmağa. Ora elə bir şeyə qol çəkmişəm ki, narahat olma. Nə qədər pul qoysaq o verəcək bizə. Mən də başqa bir sahədə iş görürdüm. Onların pulun hamısını yönəltdim bunun şirkətinə. 6 dayvosu var idi, 108 marşrutda. Bir silesarı yox idi, bir mexaniki yox idi. Özü silesarlıq eləyirdi. O səbəbdən getdim silesarda, mexanikdə hər cür şərait yaratdım. Az-çox Bakı şəhərində məni nəqliyyatda tanıyanlar var. Çoxdur tanıyanlar. Özüm yaxşı işçi olmuşam. Bu vəziyyətlə 31 dənə dayvo yığdım. Zibilxanadan indi görəsiniz içəridə zibilxananı. 31 dayvo yığdım, düzəltdim. Hər şey qaydasına düşəndən sonra indi bilmirəm kimin təsirinə düşdü. 2-3 dəfə mənə qayıtdı ki, mən yenə Türkiyəyə getdim. Sən Türkiyəyə gedib mənim evimi yıxmaq istəyirsən, mənə 4 dənə banka salıb. Mənə elə bir vəziyyətlərə salıb ki, mən bunun yanına gələndə əla vəziyyətdə kredit zad bilmirəm, bank bilmirəm nə olan şeydir. Maşınım kreditsiz idi. İndi maşınım da kreditdədir. 4 dənə də hal-hazırda bu daha bank ödəyirəm. İndi də mənimsəyib pullarımı yalandan mənə 42 min maaş yazır. Çatanı şərləyir də o işimdə. Bilməm, ölən ayağında da ona görə eləyir, yaşı o deyil, ona görə eləyir, başa çıxa bilmirəm bunu. Qarşı tərəf dediyiniz kimdir? Ad soyadını deyə bilərsiniz. Qurbanov İsmail, İsmailov Qurbanəli oğlu. İsmailov Qurbanəli, Nadir oğlu. Gedək qaraca baxaq ona. Gedək. Siz burada nə ilə məşğul edirsiniz? Mən burada o şirkətə müdür olmuşam. Belə bir şərik deyir, deyə mənə nə müdürü şərik. Sən mənim yerimdə oturmalısan, bura mənim yerim deyil, sənin yerində. Ağlaya-ağlaya mənə durub stol verirdi, krislosunu deyirdim, otur yerində. Yox, sən ağsaqqalsın, sən otur, mən özüm həll eləyəcəm hər şeyi. Bütün bilənlər bilir. Slesarlardan tutmuş, mexaniklərdən tutmuş. Hər kəs bilir ki, mən bu şirkətdə buna nə elədim. Yalandan ağzına gələnləri yazır ora. Aparıb 49 min qoymuşam rasxodu qabağına, özü də mexanikin əli ilə. Tezdən götürüb bu 49 minin altından yazır. Düzələcək. Sonra gəlirəm, durub mənə qucaqlayıb öpür, gözlərimdən ağlaya-ağlaya ki, bu bizim ailə sirrimizdir. Apar qoy evə, hamısını verəcəm. Bu ailə sirridir. 42 min maaş yalandan. Bu mənim 200 neçə minimi mənimsəmək üçün başlayıb ancaq bax belə bir şeylərə əl atmağa. Bura Xırdalan qarajıdır. Bura Mamedə məxsusdur bu qarajda. Fatmiyə qarajı var, özünə məxsusdur. Gəl, O gəl. qaraj da yaman gündə gəlib görmək olar oranı. Burada indi yığdığım maşınlar da hamısı göz qabağındadır. Zibilxanadan götürüb yığmışdım bunların hamısını. O mənim başıma belə oyunlar açıb. Bax bu qırmızı maşınları da deyildi ki, onu sənin də onu mənim yığdıraq ailəmizin çörəklısı olsun. O şimdi nə sözlər verdi, heç birində başına dəysin onu. Nə eləmək. qədər vəsait qoymusunuz bura? Təmin mən oradan 270 min pul almışam. 290 min pul almışam həmin şirkətdən, kabel zavod şeydən. Kabel Tendirdən, biznesindən. Bəli. Kənd rayonlarımız işğaldan sonra hamısını işıqlandırmağın kabelinə köməklik eləmişəm. Oradan da cəmi mən zavoda 20 min pul vermişəm o pulun qarşısında. Bugünkü gündə 123 min bugünkü gündə mənim o zavoda borcum var. Yəni siz Banklarımı bura da qoyduğunuz demirəm. 270 Evimdə qızıllarımdan mini geri tutmuş ala bilmirsiniz hamısını. də. Xeyr, bir manat da. Hələ mənə Qurbanəli İsmailov nə deyir vəsaitinizin geri qaytarılması ilə bağlı? Yalandan mənim pullarımı silmək üçün yazır ora 42 min maaş vermişəm. Sizin imzanız var həmin o Xeyr, pullarda. 42 min 42 manat deyil, bunu adam adama şər atsın. Bu adamın cibində pul olmurdu, psixolikasını töküb maşını sürməyə, ağlayırdı qabağımda. Cibinə çıxardıb 100-200 qoyurdum. Belə bir vəziyyətlərlə bunu getdim, çıxartdım bu yerə. İndi gördü vəziyyət burada belədir. Oğlunun adına firma açdı təzədən, nədir ki firma açmaq? Açdı təzədən təzə maşınlarla aform elədi. Genə Mamet kömək elədi buna. Bu adamın 7 milyon borcu var idi, təzədən oldu 10 milyon. Mamet kimdir? Vallahi eşitdiyimə görə bank müdürüdür. Belə mənə həmişə gəlirdi ki, Mamet müəllim sənə salam göndərdi, sağ olsun dedi, belə elədi. Sonra reskuta ilə Mamet adı çəkdi nə bir şey. Bunun mənə bir dənə dediyi o idi ki, Mamet müəllimin elə bir yerə qol çəkmişəm ki, o söhbət bizi qoymaz o batsın. Amma Bildiyimiz hə, qədər bu Qurbanəli İsmayılovun mediada da yayılan xəbərlərinə görə 10 milyondan artıq dövlətə borcu var. Yəni bu batan banklar, bağlanan banklara əmanət borcu var. Bunların qaytarılması ilə bağlı hər hansı addım atmamışdan öncə bəs bu Mamet dediyiniz bank müdiri buna necə kredit ayıra bilir? Mən də ona bir adamın bir manat banka borcu olur, o birisi banka vermir heç nə. Bu necə bu banklar buna pul verir, kimi necə alladır bilmirəm. Bu Mamet müəllim buna nə əsasla bu qədər pulu verir? Bu da mənimsəyib öz şellənir, deyib parnik qurur özü üçün kətdə. 400 minlik obyekt aldım mənim bu işə gələndən sonra. Bu adamın bu qədər borcu ola. Bu 400 minlik mülk aldı. Mənim bu qədər borclarım oldu banklara, əlbəəl. Özü də hamısını yaxşı bilir. Evimin qızıllarına kimi hamısını aparıb. 200 qram bu daha qızılım. Nəsimdəki bank nə idi? Yolun qırağında düz. Bax o bankdadır bu da. Qurbanəli bəy harda oturur? Sidmoyda otururuq. Bəlkə qarşı tərəf kim o da dinləyək. Buyurun. Buyurun. Bax mən onu istəyirəm. Bax bir yerdə bir dənə o mənə desin ki, sənə 42 min maaşı vermişəm. Bir dənə desin burada bir silesara maaş verib. Bir silesara olmayıb. Bu adam burada xarabaxana idi. Qaraj yaratdım. İndi bu yığılan maşınların hamısını mən yığmışam. İndi eşitmişəm təzədən onlar söküb zapsas deyib satır. Bu gecə xəbəri gəldi ki, zapsas istəyən var, qaraj satır ki, zapsas. Adətən aylıq məvacib verəndə ya karta köçürülür ya da ki Ay xanım, qol çəkiliyi Bir manat göstərsin. O şimdi gedəcəyik ofisdəsində, o Sidmoydakı ofisində. Oranın iş pulunu mən vermişəm. Hamısı kağızdadır. Özü yazıb. ha, Mən heç nə yazmamışam. Nə var hamısını özü yazıb. Mən bax pulumu mənimsəmək üçün başlayıb şər atmağa da. Bilmirəm, yaşından istifadə edir ki, bir gün sabah öləcək ona görə. Amma yox da, ölüb bu qədər şey aparmaz da alacağam. Bir nəfər də biz sizdən biraz qabaq yenə çəkiliş var idi burada. Nə qədər sürücülər yığılmışdı bura. Hamısının pravalarına 3000, 2000, cəmaatın uşağı var. Hem hamısının pravası lişeniyə gedib. Bax bu Bu işdən çıxan cərmələr necə adamlar, yazılıb o qardaş. şəxslərin pravasına? Arkadaş, bilmirəm bu qayyə nə sorğu göndərir. İşdən 5 ayla çıxmış adam necə cərimə gələ bilər? Bu hansı qanunda var? Mən işləmirəmsə mənə necə cərimə gəlməlidir? Belə Biraz çıxır ki, bundan qabaq- nəqliyyatlar üzərində olan deyək ki, cərmələri kserks etdiyi sürücü vəsiqələri ilə yazdırır. Bəli, bəli. Yəni O vəsiqələr, göndərir, vəsiqələr dapros- sürücülərin özlərində, amma Bəli, kopyaları bəli, hamısının kserkopiyası var orada. Göndərir, dapros göndərir, oradan da kimə istəyir pravasına yükləndirir. Bu maşınların bir dənə maraqlanın. Bu dövlətimizin sırf vergisi deyə bu. Bundan kimlərsə maaş alır, ailələrinə çörək pulu. Bir maşının vergisi nə texmotoru var, nə sığortası var. 21 gündən bir cərimə gəlir, o da gəlir sürücülərə. Hansı qurumlara müraciət edirsiniz? Heç kimə də eləməmişəm. Deyirdi düzələcək, düzələcək. də bir ay bundan qabaq ki, düzəlməyi mənə belə dedi ki, mənim sənə borcum yoxdur. İndi də yazıb çıxardıb, bilir ki, mənim nə qədər borcum var. Özü də yazıb çıxardıb ki, mənə 190, mənim də 198 min ona borcum var. Mənə necə 198 min, mənim necə nə elədim sənə borcum olsun? Bir deyə bilərsən bunu. Amma mən deyə bilərəm mən nə eləmişəm. El aləm bilir ki, mən bu qarajda nə eləmişəm. Bu qarajda bir işçisi yox idi. Bir o xəstə oğlu var idi, o da rəhmətə getdi. Allah cəm ölənlərimizə rəhmət eləsin. Qardaşım oğlu bunun şirkətində rəhmətə getdi. İki maşının arasında qaldı. Bezaformu gizlətdim şirkətini ki, ziyan dəyməsin. Mən bu oğulluq elədim, o da mənə bunu elədi. Zakir bəy, kanallarınız Buyurun. vasitəsilə kimlərə müraciət edirsiniz? Qurumlardan xahiş eləyirəm. Çox xahiş eləyirəm. Mən kasıb adamam, mən varlı adam deyiləm. Mən elə bir adamam ki, el aləm tanıyır. Mən yalanla Allah şahidimdir ki, işim yoxdur. Qorxaq adam yalan danışar, qorxaq da deyiləm. Amma haqqıma bu boyda haqqa girmək olmaz. Mən elə bir zavodun, elə bir dostumun zavoduna mən borclu qalmışam. Xəcalətimdən mən nə mən onu yığıram, nə o məni yığa bilir. Ki o cür münasibətdə pozulmasın. Pozulacaq da bu ki, aydın məsələdir. İllər, il, neçə ildir ki, va qurban mənim başıma belə oyun açır. Müraciətinizi eləyin. Bir də Xahiş eləyirəm, qurumlardan çox xahiş eləyirəm. Nə bilim, mən o həmişə özü yaxşı deyirdi ki, savadsızsan. Bəli, savadsızam, amma çox gəzmişəm, çox şey bilirəm. Mən utanıram belə şeyləri. Bu şeylər mənim işim olmayıb, mən şikayət adamı deyiləm. Amma gör nə yerə gəlmişəm ki, çox pisdir vəziyyətim. Mənim 4 bankım, mənim əlbəl o qədər zavoda borcum. Bu şellənir mənim elədiklərimlə. İndi götürüb maşınları da 156 nömrəli bizim marşrut deyildi bunlar. Arendaya verib. Bunu da bir gün gəlib söhbətini eləyəcəyik. Bu marşrutdan da ona çox köməkliklər var. O da bilirəm kimindir, nədir. Amma bu marşrutu da almağı üçün müsabiqədə başqa qıraqdan maşınlar gətirib köməklik eləmişəm ki, müsabiqəni utsunlar. Bu maşınlarla müsabiqə utmaq olardı. Gedib şəxsi maşınlar yığıb gətirib bax bu qarajın ortasında düzmüşəm. Gecə gəlib aynadan çəkiblər ki, güya bu 156 maşınlarıdır. Belə çıxır ki, Belə Qurbanəli İsmayılov dövlətin qurumlarını aldadaraq Bəli. müsahibələr əldə edir. Bəli. Bəli, bəli, bəli. Kim də nə deyir, deyirsən get, get ver məhkəməyə. Başa düşmürəm, bu məhkəmə biz həmişə qorxmuşuq ki, məhkəməyə girib çıxmasın işimiz. Bu məhkəmə nə qədər asanlaşıb. Yerüstü Nəqliyyat Agentliyi yəni bu qədərmi gözü bağlıdır ki, bu Bu maşın boyda- nömrələrin müəyyən eləmir ki, hansı marşrutda işləyir, haranındır bu. Aynaya bir dənə çirkli maşın çıxanda naxadı bilirlər. Amma bu boyda qarajı dağıdıb bilmirəm nə məsələdir də. Bu heç cür aydınlığını verə bilmirəm ki. Vallahi mən bir gün banka gedişməm olur, az qalırlar məni öldürsünlər. Amma bu boyda milyonların qabağında bu adamı nə narahat eləyən var. Əlbəl borcu da bilirsiz nə qədərdir. Bir gün mənə qayıtdı, sırtılmışam mən zat. Dedim filan kəsin sabah vaxtıdır, söz vermişəm mən ona. Qayıtdı, indi mən görmürsən elə hamısı zəng eləyir yola verirəm. Dedim sən yola verə bilsən, mən yox. Özü də yaxşı Qardaşınızın bilir. oğlunun ölümü nə vaxt baş verib burada? 9-10-cu aydır. 10 aydır qardaşınız 6 burada. ay ondan qabaq toy İstintaq eləmişdim. orqanları bunu Mən araşdırmadılar. gizlətdim. Gizlətdim, burada bildirmədim bunu. Zakir bəy, yəqin kanallarımız vasitəsilə qurumlar baxar, sizin səsinizə səs verərlər. Biz gözəl respublikada yaşayırıq. Gözəl respublikamızın başçısı var. Yəqin bu işlə məşğul olanlar var. Çox xahiş eləyirəm. Mənim də 3 uşağım var. Kasıb adamam. Heç harda işləmirəm hal-hazırda. Və bu mənim başıma belə oyun açır. Çox pis vəziyyətə salıb məni. Mən tək deyiləm. O qədər adamı zibilə salıb ki bu. O qədər adamın haqqına girib ki. Ona görə də heç qabağı da gedə bilmirik. İki oğlu var. İnstitut qurtarıb savadlıdırlar, amma bir manat pul qazana bilmirlər. İki oğlan, iki oğul olan 40 yaşı, 45 yaşı var. Bu şirkət bu günə düşə bilərdi. Deməli oğlanların da zəifdir özün kimi. Oldu Zakir bəy. Oldu, çox sağ olun. Demək, gördüyünüz kimi dəyərli izləyicilərimiz, gördüyünüz kimi dövlətdən götürülən kreditlə banklarda olan nəqliyyatlar bax bu vəziyyətdə sökülərək satılır. Bu gün banklarda əmanət olaraq geri qaytarılmayan vəsaitlərin nəticəsi bax bundan ibarətdir. Yəni bu maşınlar sökülüb satılır, sökülüb satılır gördüyünüz kimi. Bu gün də verilən məlumata görə yığılmış işlət dayvaların ehtiyat hissələri sökülərək satılır. Nə qarşılığında, niyə bilinmir. Hal-hazırda gördüyünüz kimi arxa-arxaya marşrutlar düzülüb. Təmir adı altında yığırlar bura. Amma bir kadrda axşam bağlayacağıq. Hansı ki o kadrda Fatmeyi Göradil istiqamətində yerləşən ərazidə qarajdır. Orada da eyni bu maşınlardan sökülmüş, dağılmış vəziyyətdə, motorları çıxarılmış halda metallom kimi atılıb ora. Orada da Zakir bəy müsahibə verir ki, bunlar gördüyünüz kimi budur. Ehtiyat hissələri zat hamısı ayrılıb qoyulub yerə. Hal-hazırda 156, 170 məqaləmizdə saytımızın girsəz Qurbanəli bəyin şəkli ilə bir yerdə görəcəksiniz. Məqaləmiz var idi ki, hansı ki 170, 156 və 107, 105 sayılı marşrutlar bu şəxs tərəfindən idarə olunur. Hətta burada gördüyünüz kimi 162 sayılı marşrutda da işləmiş bir nəqliyyatı var. Qırıq saxlaq elib gətirib atıblar. Üstünə də görürsünüz 156 yazıblar. Gör bu 156 xarab olmuş maşındır. Amma bu çoxdan dayanmış maşına oxşuyur. 156 sayılı marşrutun əgər qarajı olsaydı bura Qurbanəlinin olmazdı. Gördüyünüz kimi təkərlər zad yoxdur. Gördüyünüz kimi maşının içi ümumiyyətcə yoxdur. Dağıdıblar. Yoxdur. Eynilə bu marşrutdur. İndi hal-hazırda Qurbanəli bəyin oturduğu ofisinə tərəf gedirik. Görək oradan Qurbanəli iddialarla bağlı hansı cavablar verəcək. Gördüyünüz kimi dövlət qeydiyyat nişanları da sökülür bu zərrlərlə. Bunların dövlət qeydiyyat nişanının sökülməsi özü bir qanunsuzluqdur. Bəyənin, paylaşın ki, hər birinizin şikayətini çatdıra bilək. Çox sağ olun izlədiyiniz üçün. Bəli, Qənimətlər Parkına oxşuyur. Çünki hal-hazırda gördüyünüz kimi sanki Qənimətlər Parkıdır elə bu. Faktiki olaraq müharibədə olan görüntüləri xatırladır. Sağollaşmaq istəyirdim. İzləyicilərimiz məsələyə gördüyünüz kimi baxın marşrutdan əsər əlaməti yoxdur. Həmçinin. Efiri bağlayıram. İnşallah yəqin ki ofisin qarşısında da yenidən canlı açarıq.